Yəni dostlar, iki suala baxacağıq. Deyir, sönmüş əhəng və kalsium karbidin formulunu müəyyənləşdirin. Bilirsiniz ki, kalsium karbid kalsium C2-dir. Ona görə burda çaşmayınızsınız, A bəndi ilə D bəndi siləcəydi. Ondan sonra, eee ətməl indi burada bizdən kalsium C-də e, getdi qaldı ya B bəndidir ya da E bəndidir. İndi sönmüş əhəng dedikdə götürürsüz kalsium oksidi, karbid isə kalsium karbiddir. Ondan sonra növbəti sualımızda, yəni bu işarələrlə B bəndidir. Bəli, elektron ele, elementinin elektron formulu atomun normal halda cütləşməmiş elektronlarının sayı. Cütləşməmiş deyəndə tək elektronların sayı. Artıq siz həmin dəqiqə bilməlisiniz ki, 2s2 2p3-də neçə tək elektron var? 3. Çünki sim doludur, görürsüz. p neçə orbital olur? 6 olmur, 6 elektron olur, 3-ü var, 3-ü tək deməli. İndi baxın, bu hissəndə p-nin neçə 5 dənə var. P-ni açsaq 1 2 3 də, düzdür? 1 2 3 4 5. Bir dənə tək elektron oldu. Deməli bir tək elektron oldu. 3d6 4s2. Aha, D neçə o elektron olmalıdır? Normalda D-də 10 xanı olmur. 10 dənədən 1 2 3 4 5 6-sı var. Necəsi tək ökdü? 4-ü. 4-ü, 3-ü, 7, hə, indi bizdən müqayisə edirik. Ən çox hansında oldu uşaqlar? C-də oldu, sonra o da oldu ən çox A-da, sonra da B-də. C, A, B, C, A, B, zə oldu C bəndi.